Şəmkir rayonunun Kür qəsəbəsi polis bölməsinin rəisi Bakı-Qazax yolunda qəza törədib. Hadisə avqustun 8-i gecə saat 2 radələrində qeydə alınıb. Belə ki, bölmə rəisi Ədalət Sadıqov idarə etdiyi avtomobillə xidmət zamanı yolun piyada keçidi üçün müəyyən olunmayan ərazisində 1996-cı il təvəllüdlü Samir Sadıqovu vurub. Hadisə yolun qaranlıq hissəsində, aşağı Quşçu kəndinin yaxınlığında baş verib. Qəzada xəsarət alan şəxsə göstərilən tibbi müdaxilələrə baxmayaraq o həyatını itirib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən fakt təsdiqlənib. Hazırda hadisə ilə bağlı araşdırma aparılır.